Ermənistan silahlı qüvvələrinin ötən gün Azərbaycanla sərhəddə törətdiyi təxribatdan sonra düşmən kütləvi informasiya vasitələri yalan maşını işə salıb. Dünəndən başlayaraq sosial şəbəkələrin Ermənistan segmentində və kütləvi informasiya vasitələrində həqiqətə uyğun olmayan məlumatlar yayılır. Ermənilərin rus, ingilis dillərində tıraşladığı xəbərlər beynəlxalq ictimaiyyəti çaşdırmağa yönəlib. Məqsəd təxribatın Azərbaycan tərəfindən edilməsinə dünyanı inandırmaqdır. Kampaniyanın əvvəlcədən planlaşdırıldığı gedişatdan açıq hiss olunur. Ermənistanın tanınmış xəbər saytı Newsam'da bugün saat 14:03-də dərc edilən xəbərdə düşmən öz yalanını ifşa edib. Xəbərdə qeyd edilib ki, yanvarın 30-unda Güyo sərhəd xəttində Azərbaycan tərəfinin təxribatına cavab olaraq Ermənistan qoşunları əməliyyat keçirib və nəticədə 4 hərbiçimiz həlak olub. Burada bir məqama diqqət yetirək. Erməni saytı hadisənin yanvarın 30-unda, yəni 2017-ci ildə baş verdiyini qeyd edib. Yanvarın 30-u 2017-ci, nəzərə alaq ki, hələ 2016-cı ildən çıxmamışıq və dekabrın son günlərini yaşayırıq. Hadisə yanvarın 30-unda necə baş verə bilər? Bəlkə bizim xəbərimiz yoxdur. Ermənilər 2017-ci ilə Xoruz ilinə bütün dünyadan tez keçiblər. Yazı saytda çıxandan 2 saat sonra səhvini başa düşən Ermənistan kütləvi informasiya vasitəsi tarixi dəyişərək 30 dekabr qeyd edib. Tamamilə gürüş mənzərədir. Ermənilər bununla bir daha təsdiq edirlər ki, ötən günkü təxribat və indi silsilə şəkildə dərc olunan xəbərlər qabaqcadan hazırlanıb. Azərbaycanın Müdafiə Nazirliyi dərhal açıqlama yayaraq erməni tərəfinin dezinformasiya yaydığını bəyan edib. Erməni tərəfi cari ilin dekabr ayının 29-unda törətdiyi uğursuz təxribat nəticəsində verdiyi itkilərə bəraət qazandırmaq məqsədi ilə Göy dövlət sərhəddində növbəti təxribatın baş verdiyini və Azərbaycan tərəfinin itkiləri barədə bugün yenə də həqiqətə uyğun olmayan və daxili auditoriyaya hesablanmış növbəti yalan məlumat yayıb. Ermənilərin digər bir yalanına diqqət yetirək. Çınarlıda baş verən təxribat zamanı şəhid olan əskər Qurbanov Çingiz Salmanoğlunun meytinin qaytarılması ilə bağlı Azərbaycan Müdafiə Nazirliyi tərəfindən Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə, ATƏT-in Minsk qrupuna, o cümlədən ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasprişkə rəsmi qayda müraciət edir. Ermənistan rəsmiləri isə həyasızcasına hələ də əskərin kimliyini müəyyənləşdirilmədiyini bildirir. Erməni tərəfi əvvəlcə cəsədin onlarda olmadığını bildirsə də, Müdafiə Nazirliyi tərəfindən həyata keçirilən müvafiq tədbirlər və əldə edilən təkzib olunmaz dəlillər qarşısında məcbur qalaraq əskərimizin meyitinin fotolarını sosial şəbəkə vasitəsilə yayıb. Ermənistan tərəfi növbəti dəfə beynəlxalq qurumların nümayəndələrini aldadaraq bu hadisədən yenidən öz çirkin əməlləri üçün istifadə etməklə Azərbaycan xalqına qarşı qeyri-insani simasını nümayiş etdirir. Xatırladaq ki, dekabrın 29-unda səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Qrupu Azərbaycan-Ermənistan dövlət sərhədini pozmağa cəhd göstərərkən bölmələrimizin pusqusuna düşüb. Döyüş toqquşması zamanı düşmən tərəfi canlı qüvvə sarıdan xeyli itki verərək geri çəkilməyə məcbur edilib.